Bu andan etibarən mən söz sizə verəcəm. Buyurun. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun. Məclisimizin biri-birindən gözəl, biri-birindən dəyərli qonaqları. Hər birinizə göz aydınlıq verirəm. Gözləriniz aydın olsun deyirəm. Arzu edirəm ki, hər birinizin evinizdə, ocağınızda bax belə xoş günlər olsun inşallah. Hər birinizlə belə xoş günlərdə görüşüm arzu eləyirəm. Bu günlərim çox gözəl bir gündür. Bugün çox özəl bir gündür. Bugün bizim gözəllər gözəli Sevinç xanım və Əhəd bəyin toy günü, həm də belə xına günüdür. İstəyirəm Sevincin bu gözəl xınasına sizdən bir qəşəng gürültülü alqış alam. Bir ürəkdən alqışlayaq Sevincimizin xınasını bir yerdə. Təşəkkür edirəm. Əl salanlarınız var olsun deyirəm. Elə sevsin bu alqışlar sədalarınız altında. Sevinç xanımı, Sevinç Şadlıq Sarayının onun üçün təşkil elədiyi bu gözəl xına taxtı tacına dəvət eləyəcəm. Bir daha gözləriniz aydın olsun deyirəm.